Əksər insanlarda yaz mövsümündə allergiyalar baş qaldırır, xəstəliklərin kəskinləşməsi müşahidə olunur. Təsadüfi deyil ki, bahar fəslinə allergiya mövsümü də deyilir. Ona görə allergik şəxslər bu fəsli çox da sevməzlər. Bəs sözü gedən xəstəliklər niyə yaranır? Onlardan necə qoruna bilərik? Səhiyyə Nazirliyinin mütəxəssis eksperti terapevt Zakir Quliyev deyib ki, havadakı çiçəklərin artması nəticəsində bir çox allergik xəstəlik aktivləşir. Allergik konjunktivit, allergik rinit, allergik astma, allergik bronxit kimi xəstəliklər yaz aylarında daha çox kəskinləşir. Ona görə də bu insanların fəsil dəyişkənliyi dönəmində, xüsusən də qış aylarından yaz aylarına keçid dönəmində mütləq həkim müayinəsində olmalıdırlar. Lazım olarsa öncəsindən profilaktik məqsədlə müalicə başlanılır və yaz ayları daha rahat girilir. Həkim həmçinin qidalanmanın da çox önəmli olduğunu vurğulayıb. Hansı qidalanma, stres faktorunun doğru qalır olması, yuxu rejiminin doğru olması, yerində olması, immun sisteminin olmazsa olmaz meyarlarıdır, amillərdir. Bunların hamısı yerindədirsə insanların və əgər həvə də allergik problemləri varsa, mütləq həkim nəzarətində olmalıdır, həkim müayinəsində olmalıdır. Mütəxəssis allergik insanlara xəbərdarlıq edərək bildirib ki, insanlarda polen allergiyası varsa, ağacların çox olduğu, çiçəklədiyi yerlərdə çalışsınlar ki, qalmasınlar. Ya da belə məkanlara gedəcəklərsə, mütləq öncədən dərman istifadə etmələri məsləhət görülür. Zərintac Mayıs qızı Heydər Həsənli, Missiya TV.